Paytaxtda ilk dəfə yol hərəkətinin təşkilində taktiki urbanizm elementlərindən istifadə olunmağa başlanılıb. Qalan News xəbər verir ki, bu barədə Bakı Nəqliyyat Agentliyi məlumat yayıb. Bildirilib ki, xarici ölkə şəhərlərində uğurla tətbiq olunan taktiki urbanizm şəhərin bir hissəsini və ya şəhərin mühitini ən qısa müddətdə və minimal səylə dəyişdirməyə imkan verir. Bakı şəhərində taktiki urbanizm elementləri Qəzənfər Musabəyov, Cəfər Xəndan və 22-ci Dağlıq küçələrinin kəsişməsində tətbiq edilib. Mürəkkəb yol ayrıcında kəsişmənin həndəsi quruluşuna uyğun olaraq taktiki urbanizm elementlərindən istifadə olunmaqla dairəvi hərəkət təşkil olunub. Nəticədə kəsişmədə olan xaotik vəziyyət aradan qaldırılıb, hərəkət növbəliyi təmin edilib. Bununla da kəsişmədə qəza halları dəfələrlə azalıb və piyadaların hərəkət təhlükəsizliyi səviyyəsi artırılıb. Qeyd eləyək ki, əvvəllər bu yol sahəsində altı istiqamətdən gələn nəqliyyat axını tənzimlənmədiyindən ərazidə xaotik hərəkət hökm sürürdü. Nəqliyyat vasitələrinin nizamsız hərəkəti yolu keçmək istəyən piyadalar üçün əlavə risklər yaradırdı.